Deməli gənclər, videonun başlığında gördüyünüz kimi, hal-hazırda balansımda 30 dollardan çox pul var. Yəni bizim pulundan 54-55 manat kimi bir şey. İndi bunu mən çıxarış edirəm. Yəni siz bunu ödəmə səhifəsini görəcəksiz videomuzun daxilində. Saytı məncə bildiniz, yəni hamınıza tanış gəldi bu sayt. E, Arbitraj saytı idi. Bilirdik ki, yəni son 1-2 aydır burada problemlər var idi. Yəni yenidən yatırım tələb eliyirdi və yaxud çıxarış barəsində problem olurdu. İndi sistemi yeniləyiblər yəni bir çox coin də yaradıbdır. Məsələn, Litecoin gəlibdir. Ondan arbitraj eləmək olur. Həm də ki, çıxarış barəsində olan məsələlər, yəni sadələşdirilibdi. Biz burdan noyabr, dekabr aylarında, yəni həm mən özüm, həm yəni bura qoşulanlar çox pul qazandılar. Yəni elə bəki mənim özüm 1000 dollardan çox pul qazandım. Yəni sırf qazancımı deyirəm. Yəni çox möhtəşəm bir sayt idi. İndi bura yenidən pul qoydum. Çox yox, yəni 29-30 dollar kimi beşək. Əlbəttə belə 2 dəfə orbitə gəlmişəm, yenə yəni, belə göstərmək üçün sizə. Baxın, məsələn, pulu az qoymuşam deyə düzdür, qazanc az verir. Amma yen yəni, bilməyənlər üçün belə deyim ki, siz bura pul qoyursunuz, yenə yəni, məsələn 30 dollar, 40 dollar, 50 dollar belə. Və 4 saatdan bir belə qazanc zəld edirsiniz. Yəni məsələn, mən bura qoyurdum 100 dollar. Hər 4 saatdan bir 1 dollar 70 sent, 2 dollarla 2.10 belə yenə yəni, qazanc götürürdüm. Yəni gündəlik nəce dəfə olur 6 dəfə. 4 saatdan bir Yəni məsələn mən hər 4 saatdan bir belə burada 30 sent qazansam, elə 1 gündə elə 2 dollara yaxın bir şey də, yəni 3 manat bizim puluna. Yəni e, daha çox da qazanmaq olar təbii ki. Amma səl məntiqi bilənlər başa düşürlər, bilməyənlər də lap gəlsin bizim Telegram qrupumuza yazsın, orada köməkli eləyərik. Yəni belə göstərdim ki, sizə arbitraj normal işləyir. Baxın burada. Çalışın ki Bir də çox adam gəlib mənə deyir ki, məsələn, mən bura 100 dollar qoymuşam. İndi əvvəl sual verilənləri deyirəm də sizə. Deyir ki, burada 100 dollar pulum var, amma yəni bu arbitraj bölümündə məndə nə bilim 5 sent, 10 sent belə pul verir. Yəni niyə? Baxın, o səhfi burada eləyirsiz. Bax bu rəqəmlər var ha. Bax bu dəyişən net profit yazısını qabağına bir dəfə fikir verin. Üz rəqəmlər dəyişir, olur 45, nə bilim. Baxın 41 oldu. Bunu gəlirlər 5 dollarda, 10 dollarda vururlar. Siz bunu çalışın ki minimum bir 120-dən, 130-dan sonra vurum. Yəni ən azından 100-də vurun da bunu. Məsələn, mənim pulum balansımda az idi. Amma mən bunları 180-də və ya xod 240-da falan, yəni belə vurmuşam. Ona görə yəni 30, 35 sent belə veribdir. Dəgəri bunu baxın, belə 24 sentdə yəni vurmayın. 24 olardı, yəni vurmayın. Start bölümünə oy olsun bir 150-li, nə bilim 110, 140, belə bir şeylər olsun, sonra vurarsız. 5 dəqiqə gözləyin, yəni o gələsidir. 5-6 dəqiqə nisabınız olsun. Baxın, qalxdı 260-a. Gördünüz, mən indi elə, yəni vura bilərdim. Əsas el yəni, metodida sizə bildirmiş oldum. Bir də ki, Litecoin əlavə olunubdu, yəni onu da bildirdim sizə. Əvvəl burada Bitcoin, Dogecoin var idi. Amma indi Litecoin də var. Yəni siz bura Fəransa bir borsadan Bitcoin, Litecoin və ya Dogecoin-ə yatırım edə bilərsiz. Baxın, Litecoin də var. Depozit deyib, məsələn, Litecoin adresini götürə bilərsiniz burdan belə. İndi öz üstə gönləndirəsi də həmin bölməyə siz vuranda. Referans bölmə də referansın qazancının 5%-nı verirlər sizə. Yəni çalışarsınız, bəkədə referansdan da yəni yaxşı pul qazanmaq olar. Daha sonra burada statistik bölmündə bu heç, yəni burada qazananlar falan çıxara şeyənlərin bölümüdür. Burası heç. Eee, ha, hə, bilə limitlər. Deməli, limitlərsiz necə izah edim mən? Qısalıqla belə deyim də. Elə bir ki, qazancınızın, məsələn, burasız 100 dollar qoydunuz. Da bu 100 dolları 500 elib çıxara bilmərsiz. Yəni 5 kat burada nə bilim, 10 kat pul qazanım çıxarım yox maksimum yəni 100 dolları eləməyəsiz 170. Bunda problem yoxdur. Yəni 100 dolları qaldırın eliyin yəni 150, 160, 170, belə çıxara bilərsiniz həmsənə. Amma da siz onu 70%-dən çox eləyəndə əjə limit təsir görürsüz. Yəni sizə o 70%-dən çox qazancın limitini istəyirlər. Yenidən yatırım eləməlisiniz, yəni. Yəni məsələn 1000 dollar qoyduz, 70%-nə qədər də 700 dollar. Siz maksimum burada pulunuzu qaldıra bilərsiniz 1700-ə. Yəni elə bir limit var sadəcə. Gəl mənim çıxarış eləyim, sonra geri qalan şeyləri də sizə bildirərəm. Balansımız nə qədərdir? 0.00 111. Elə burda bizim adresimiz var. Səntirəm. Aha. Vaxtım bu belə hələ ki yoxlanılır. Yoxlanılandan sonra balansma göndərilməlidir. Yəqin ki bu yarım saat falan çəkər. Yəni pulum balansıma gələndə KuCoinə gələrsiz. KuCoin hesabıma. Bir də burdandakı olan pulumu çıxartmışam ki, gələndə dəqiq görüm deyə. Baxın, gələk bura. Görürsüz balansım 19 sentdir. 19 sent balansım var. Pulum gələndə təxminən burada 32 dollar, 31 dollar belə bir şey olmalıdı və ya xot 1 dollar da daha artıq ola bilər. 33 ə e, support bölümündə, yəni burada dəstək verirlər. İndi düz çox adam deyir, nə bilməyim, ay işləmədi falan belə elə, amma yəni mən yazanda anasınıdan cavab verirlər. Devola təyk bilmirəm. Məsələn, çıxarış barəsində kömək edirlər. Yəni hər cür bölməyə uyğun dəstək var. Eee, bulud bölümündə belə koinləri gətirmək olmaz. Bu da heç Yəni təbii ki, sayta siz baxırsınız, mən bu cür saytları paylaşıram və yaxud digər tipli saytlar indi belə də. Eee, bunları paylaşıram və siz özünüz qərar verirsiniz. Riskə elib yatırıb eləmək istəyirsiniz və yaxud istəmirsiniz. Yəni əsasən bu yatırımlı saytların təbii ki, riski sizə aiddir. Yəni siz özünüz qazanmağı, belə deyim də, qazanmaq istəyirsinizsə bu riski gözə almalısınız. Mən həmişə deyirəm, yəni, yatırımsız pul qazanmaq olar. Amma yəni az qazanırsınız. Belə yatırılma saytlardan hə, yəni normal pullar gündəlik 5, 10 və ya xohud lap gündəlik 50 manatda qazanmaq olar. Amma yəni risk var da bu işlərdə həmişə. İndi mən bir də nə videonu dayandırım. Hələ ki baxım pulum gəlməyibdi. Hə, deyir göndərildi. E, bu göndərildi, burada uğurla tamamlanıbdı. Tamam. Deməli bir də nə koinə baxaq görək burada bir şey var. datırma. Yox, hələ ki heç, sistemdə də bir şey göstərmir. Tamam, videonu dayandırım. E, pul gəlsin, yəqin ki bir 5 dəqiqə falan gələr bura. Videonu vaxtdan çox uzun tutmuyaq. O gəlsin, sonra mən videonu davam elətdirəm. Deməli, gənclər, baxın, pulum gəldi. Yəni üstdən bildiriş gəldi. Coin göstərir ki, bəs bu qədər Bitcoin aldız. İndi yəni, gəlin mən bunu çevirəm dollara. Düzdür, Bitcoin dəyəri aşağı düşübdü. Yəni biraz aşağı düşüb durur nisbətən. Çevirək burda 30.26. Yəqin ki 2 dollar falan komissiyaya çıxıblar. Yəni bizim puldan bir 52 manata yaxın pul çıxardıq da, yenə yəni də pis deyil. Bu yaxpların qiymətinə satışım. İndi, eee, məsləhət sizin. Yəni sistem yenilənib deməzdən bunu paylaşım sizə. Və ya ni paylaşım göstərim ki, bəs yani bucür ödəniş eləyir, normal yəni arbitraj eləmək olar. Yəni son 2 aydır problemlər var idi. Amma indi həmin o yenilik sayəsində, yəni sayt normal aktivdir. Bucbur e, kim istəsə yenə yəni, gəlib yoxlaya bilər. Düzdür, arbitraj saytı, yəni bucbur saytlar çoxdur. Amma yəni belə qazanç verənini mən hələ tam görməmişəm. Yəni olduqca möhtəşəm işləyir. Məsələn, bir çox arbitraj saytı var, amma onlar yəni elə belədir, onlar açılır, bağlanır, nə bilin, bir də görürsən, qazancı çox az verir. Yəni onlara çox güvənməyin. Məsələn, mən özüm e, bu saytdan sıfırdan dedim ki, bunda bir qoymuşamsa 300, 400, 1000-dən çox qazanmışam. Yəni belə möhtəşəm saytdır bu. Linkini bir ödəcəm sizə, yenə yəni, ordan lap e, kompüter, telefon fərqi yoxdur. Lap sizsiz nə edə bilərsiniz? Referans e, məntiqini işlətmək üçün. Evdə, yəni bir qoşun öz telefonunuza, yəni məsələn, 50 dollar vuran öz telefonunuza Bir də evdən başqasının telefonuna yükləyin, onu da qoşun öz referanslığınıza. Məsələn, 50 də vurun ona. Yəni hərən azından bir xeyir edilmiş olar bəlkə də. E, Bucür, yəni videomuz belə idi. Nəsə bir sualınız varsa, yəni bundan əlavə Laqarif məndən soruşa bilərsiniz və yaxud indi baxın da saytın müştəri dəstəyi bölməsi var. Ora da yaza bilərsiniz. Yəni lazımi köməkliyi eləyə bilərəm sizə.